Ərəb televiziyasının müdaxiləsindən sonra Goranboyda bir neçə kəndin sakinləri aydınlığa çıxıblar. Bir neçə gün bundan öncə susuzluqdan əkin sahələrinin məhv olacağından şikayətlənən sakinlər indi sunun verilməsinə sevinirlər. Arpəymiş 2 hektar, 2 hektar yarım buğdaymışıq, 1 hektar yarım yoncaymışıq. Bir damcı sulamamışıq. Su yoxdur, vermirlər. Baxam, cəhəm. Gedək baxaq, qadan alın. İki gün əvvəl efirə gedən süjətdə susuzluqdan giləylənən Almaz Məmmədova kimi digər sakinlər də bugün başqa abhavadadır. ARB-nin efirində subartizyan quyularının istismarının dayandırılması ilə bağlı süjətdən sonra məsələ müsbət həllini tapıb. Düzəltdilər, artisanlarımız hal-hazırda gəlir. İntihazı bizə oraya qoşanlara, bütün buraya gələnlərə, bu artisanları bağlayanlərə öz təşəkkürümüzü bildiririk. Çox-çox sağ olsunlar. Hazırda bütün artisanlar xəttə bağlanıb. Suvarma davam eləyir. Tüm kənd adından, cəmaat adından minnətdarlarımızı bildirir ki, bizə köməkli eləyib, artisanları işə salıbdır. Sağ olsunlar ki, tez bir vaxtda bizim bu problemimizi aradan qaldırdılar. Da bundan sonra yəqin ki, rahat əkinimizi əkib suvara biləcəyik. Çox sağ olun. Sizin şirkətin rəhbərinə də öz təşəkkürümüzü bildiririk. Problem həllini tapdıqdan sonra Goranboyun bütün yaşayış məntəqələri üzrə 800-dən çox subartizyan quyusu və digər mövcud mexaniki qurğular bugün işlək vəziyyətdədir. Melanasiya və su təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti tərəfindən məsələ həll olunmuşdur və bugün noyabr ayının ikisidir. Gördüyünüz kimi bütün subartizyan quyularının iş rejimi bərpa olunmuşdur və suvarma davam etdirilir. Bu il Goranboy rayonu üzrə 9000 hektarda dənli bitkilərin payızlıq səpinə aparılıb. 2900 hektar arpa sahəsində artıq ilkin suvarma başa çatıb. Proses hazırda 6100 hektar buğda sahəsində aparılır. Gülnar Fazilqızı, Natiq Hüseyn, Elgün Sağoğlu, Goranboy.